Hər vaxtınız xeyir, əziz dostlar. Bugünkü mövzumuz sifətdir. Bildiyimiz kimi, Azərbaycan qrammatikasında olduğu kimi, ingilis dilində də sifət ismə aid olur. Təyin etdiyi ismin necəliyini bildirir. Sifət sadə, düzəltmə və mürəkkəb olur quruluşca. Sifətin də isim kimi həm quruluşca növləri var, həm mənaca növləri var. Mənaca növləri odur ki, əsli və nisbi sifətlərdir, hansı ki nisbi sifətlər dərəcə kateqoriyası olmur. Misal üçün, woolen gloves, yun əlcəklər, hansı ki biz bunu dərəcəyə çevirə bilmədiyimiz üçün bir az yun, ən yun deyə bilməliyik. Və yaxud da wooden table, biz wooden table deyəndə bir az taxta, ən taxta stol deyə bilməliyik. Ancaq əsli sifətlərin isə hökmən 3 dərəcə kateqoriyası vardır. İndi isə gəlin quruluşca növləri haqqında öyrənək. Birincisi, sadə sifətlər. Sadə sifətlər digər nitq hissələrində olduğu kimi sifətdə də sadəcə bir kökdən ibarət olur. Məsələn, long, hot, green, fast və quiet. Düzəltmə sifətlər kök və şəkilçidən ibarət olur. Bildiyimiz kimi, həm sufikslər, həm prefikslər vardır. Sufiks sözün sonuna, prefiks isə önünə artırılır, yəni ön şəkilçilərdir. Gəlin, baxaq. Məsələn, beauty, gözəllik, beautiful, gözəl, to interest, maraqlanmaq, interesting, maraqlı, friend, dost, friendly, dostcasına və s. Mən bir neçə şəkilçiləri burada qeyd etmişəm və prefikslərin bəziləri isə antonim məna daşıyır, yəni sözə artırılarkən sözün tamamilə mənası dəyişir. Məsəl üçün, gəlin, baxaq, regular qaydalı, irregular qaydasız, possible mümkün, impossible qeyri-mümkün, happy xoşbəxt, unhappy bədbəxt və on, ir, il, im, in, pre, post, anti, miss, dis, enter, non, multi, extra kimi prefikslər vardır. Və mürəkkəb sifətlər. Mürəkkəb sifətlər iki və daha artıq sözün birləşməsindən yaranır. Məsələn, blue-eyed, mavi gözlü, good-looking, gözəl görünüşlü, long-haired, uzun saçlı, middle-aged, baxın, middle, orta, age, yaş, orta yaşlı, ill-bred və s. Dostlar, bir çaşqınlıq yaradan məsələ, bəzi sifətlərin sonunda ed, bəzilərində isə ing vardır. Əgər ed varsa, ed hökmən canlılara aiddir. Məsələn, I am tired, mən yorğunam. He is interested in math, o riyaziyyatla maraqlanır. Ancaq ing həm canlılara, həm də cansızlara aiddir. Məsələn, Bill is a boring man, Bill sıxıcı adamdır. This book is interesting, bu kitab maraqlıdır. Burada baxırsınız, Bill-ə aid verəndə vermişəm canlılar, kitaba aid isə cansızlardır. Və başqa bir çaşqınlıq yaradan mövzu quiet və quietdir. Yəni, həm sifət, həm də zərfdir. Baxın, burada xırda bir nüans var ki, yadınızda saxlaya bilərsiniz. Sifətdə də sonu T hərfi ilə bitir, quiet də T hərfi ilə bitir. Sifətkən sakit kimi tərcümə olunur, zərf quiet isə tamamilə tərcümə olunur. Dostlar, biz bilirik ki, sifət üstə gələk sifət olmur. Ancaq zərf üstə gələk zərf, zərf üstə gələk sifət kimi birləşmələr olduğundan, baxın, quiet, quiet tamamilə sakit. Ancaq əgər isim sayıla bilən təkdirsə, hökmən orada e müəyyənlik artikli olmalıdır. Quiet, quiet boy tamamilə sakit oğlan. Həm zərf, həm də sifət adi dərəcədə olur mütləq. Məsələn, baxaq, zərf üstə gələk zərf, quiet perfectly. Zərf üstə gələk sifət, quiet nice. Və dostlar, keçək əsli sifətlərin dərəcə kateqoriyasına. Əsli sifətlərin 3 dərəcə kateqoriyası vardır. Adi dərəcə, müqayisə dərəcəsi və üstünlük dərəcəsi. Adi dərəcədə sifət heç bir şəkilçi qəbul etmir. Ancaq as, not so as kimi bağlayıcılarla, too, very, such, so, rather, really, enough kimi sözlərlə işlədilir. Dostlar, xatırlatmaq istəyirəm ki, adi dərəcədə də sifət əgər sayılan təkdirsə, hökmən burada qeyri-müəyyənlik artikli olmalıdır. Məsələn, it's a low fence deyiriksə, fence hasardır və sayılan isimdir. Hökmən orada e artikli qoyulmuşdur və bildiyimiz kimi artikl sifətə deyil, ismə aiddir. Sadəcə sifətin qarşısında verilir. Enough
İsim özündən sonra isim gəlir, sifət və zərf isə enough-dan əvvəl gəlir. Məsələn, I have enough money, mənim kifayət qədər pulum var. I am tired enough, kifayət qədər və ya olduqca yorulmuşam. Gəlin adi dərəcəni cümlədə işlədək. Ali is as tall as me, Ali mənim kimi uca boydur. My bag is too heavy, mənim çantam çox ağırdır. Və müqayisə dərəcəsi. Müqayisə dərəcəsi bütün tək hecalar və sonu Y-O-R-L-I ilə bitən iki hecaların sonuna R artırmaqla düzəlir. Ancaq iki və daha artıq hecalı sözlərin qarşısına isə mo sözü artırmaqla düzəlir. Müqayisə dərəcəsinin də özünün spesifik sözləri vardır. Gəlin baxaq. Than, a, much, a lot, a little, a bit, slightly, between, even, become, get, far, still, which is, or kimi suallarda. Dostlar, yenə də xatırladıram ki, müqayisə dərəcəsində də əgər sayıla bilən tək isim varsa, hökmən e artikli qoyulmalıdır. Hətta müqayisə dərəcəsində də z artikli işlədir ki, çalışacağım videonun sonuna qədər onu da izah edim. Which is, or, yəni hansınla iki seçim verir və ikisindən hansı? Məsəl üçün, which is bigger, Bakı or Gəncə? Yəni, Gəncə mi böyüdü, yoxsa Bakı mı böyüdü? My house is larger than that one. Baxın, than bağlayıcısı. Tom is a better student than her. Baxın, e artikl qoymuşam. Çünki student sayılan isimdir. Dostlar, mən bayaq a bit dedim. Bit həm adi dərəcədə işlənir, a bit həm də müqayisə dərəcəsində işlənir. Aydınlıq gətirmək istəyirəm. Adi dərəcədə mənfi məna verir, müqayisə dərəcəsində isə müsbət məna verir. Məsələn, he is a bit tired. O, biraz yorğundur. Amma müqayisə dərəcəsində Ali is a bit taller than me. Ali məndən bir balaca, biraz uca boydur. Dostlar, ümumilikdə götürəndə adi müqayisə və üstünlük dərəcəsi haqqında onu demək istəyirəm ki, adi dərəcədə, yəni adi, bütün, yəni ya sənin kimiyəm, ya deyiləm, ya eynidir, ya deyil. Müqayisə dərəcəsi isə sadəcə bir obyektlə qarşılaşdırılır. Qarşılaşdırıldığı obyektdən ya üstündür, ya deyil. Üstünlük dərəcəsi isə var olandan ya hamısından üstündür, ya da hamısından aşağıdır. Üstünlük dərəcəsi də yenə müqayisə dərəcəsində olduğu kimi sonu Y-O-R-L-I ilə bitən iki hecalı sifətlərin və bütün tək hecalı sifətlərin sonuna S artırmaqla düzəlir. Ancaq üstünlük dərəcəsində iki və daha artıq hecalı sifətlərin önünə the most sözü əlavə etməklə düzəlir. Baxırıq, the most difficult, Z üstünlük dərəcəsinin vacib və vacib əməllərindəndir. Baxaq, Z one of all, ever, never, which is, in the village, in my school, among, possible və s. Dostlar, bayaq dedik, müqayisə dərəcəsində between, çünki ikisinin arasındadır. Üstünlük dərəcəsində isə among verilir. Which is, əgər or alternativ sualda verilərsə, müqayisə dərəcəsidir. Yox, adi verilərsə, bu zaman üstünlük dərəcəsində. Gəlin baxaq. Which is the biggest city in the world? Dünyadakı ən böyük şəhər hansıdır? Gəlin müqayisə üstünlük dərəcəsində bir dənə də misala baxaq. Ali is the tallest boy among them. Ali onların arasında ən uca boy oğlandı. Dostlar, clever və simple sözünə diqqətinizi çəkmək istəyirəm. Çünki clever və simple sözüm həm çox hecallar kimi düzələ bilir, həm tək hecallar kimi düzələ bilir ki, mən onları da burada mütləq qeyd etmişəm. Və müqayisə dərəcəsi dəyişər, yəni kökündən dəyişən sifətlər vardır ki, onlardan bir neçəsini demək istəyirəm. Good, better, the best, bad, worse, the worst, far, farther, the farthest, far, furthest, the the furthest. Uşaqlar, furthest həm də növbəti məsələsini bildirir. Yəni, məsafədən daha çox növbəti tutalım ki, furthest plans, yəni növbəti planlar kimi də istifadə olunur. Həmçilə, old sözünə diqqətinizi çəkmək istəyirəm. Old elda məsələsini mən burada qeyd etmişəm. Elda müqayisə dərəcəsində işlənmir və əsla, yəni zən bağlayıcısı olan cümlədə elda işlənməz. Ancaq my elda brother deyə bilərsən. Baxaq, my elda brother, mənim böyük qardaşım. Ancaq desən ki, o məndən böyüdür. Burada elda yox, olda verilməlidir mütləq. Və eldestlə oldest diqqətinizi çəkmək istəyirəm. Oldest ən yaşlı deməkdir.
eldest isə ən böyük deməkdir. Məsələn, he's the oldest man in our village. O bizim kətdə ən yaşlı, ən qocaman adamdır. He's the eldest child in my family. O mənim ailəmdə ən böyük uşaqdır. Və nearest bu da həmçinin yaxın, biraz yaxın, ən yaxın və next, the next-dəki near sözünün üstünlük dərəcəsi kimi götürülür. Ancaq next növbəti gələn deməkdir. Little, less, the least, late, later, the latest sözünə diqqətinizi gətirmək istəyirəm. Baxın, little, less, the latest, late, later, the latest. Baxın, deməli, later daha gec deməkdir, the latest ən gec deməkdir və latest burada ən sonuncu kimi də tərcümə olunur. Later isə ikincidən sonuncu kimi tərcümə olunur. The last da the latest sonuncu kimi tərcümə olunanda bəzən bunlar çaşqınlıq yaradır. Ancaq xırda bir detal nəzərinizə çatdırmaq istəyirəm ki, tutalım ki, mən deyirəm Nizami Gəncəvinin sonuncu əsəri. Sonuncu kitabı Nizami Gəncəvi dünyasını dəyişdiyi üçün daha o kitabı yaza bilməyəcək, daha heç bir əsər yaza bilməyəcək deyə. O həqiqətən də Nizami Gəncəvinin sonuncu əsəri olur və the last deyirik biz ona. Ancaq mən tutalım deyirəm mənim sonuncu kitabım. Mən ona the latest verirəm ona görə ki, mən sağam və növbəti bir kitabı yaza bilərəm. Much və many-nin müqayisə və üstünlük dərəcəsi eynidir dostlar. More the most. Və bayaq dediyim kimi, söz verdiyim kimi müqayisə dərəcəsi də the artikli ilə işlənməsini izah etmək istəyirəm. Öncəliklə become sözünə gətirin. Become və get biz dedik ki, müqayisə dərəcəsində işlənir. Baxın, days become colder. Günlər getdikcə soyuqlaşır. The artiklinin müqayisə dərəcəsində işlənməsinə fikir verək dostlar. The more I earn, the more I want. Nə qədər çox qazanıram, bir o qədər çox istəyirəm. Yəni, nə qədər çox, bir o qədər, nə qədər, bir o qədər kimi tərcümə olunarsa, the müqayisə dərəcəsində də işlənə bilər. Dostlar, əlbəttə ki, bəzi sifətlə zərf qarşılaşdırmaları vardır ki, elə sözlər vardır ki, onların sonu ly ilə bitsə də sifətdir. Elə sözlər vardır ki, sonu ly ilə bitsə həm sifət, həm zərfdir və bəzi balaca fellər vardır ki, onlardan sonra zərf deyil, sifət gəlir. Bunları isə biz daha ətraflı zərf bölməsində öyrənəcəyik. Bugünkü dərsimiz bu qədər dostlar. Salamat qalın.